cürbəcür tullantılar, istifadə olunmuş uşaq bezləri, ölmüş ev quşları, bütün bunlar su kanallarına atılır. Nəticədə kanaldakı su çirklənir və axının qarşısını alır. Görüntülər Göyçay rayonundandır. Ötən həftə Göyçayda şəhər daxilindən keçən su kanallarının tullantılarla dolması ilə bağlı sujet təqdim etmişdi. Baku TV-nin çəkilişindən sonra aidiyyatı qurumlar hərəkətə keçib. Artıq həmin su kanallarının lil qatından və tullantılardan təmizlənməsi üçün şəhərin bir neçə istiqamətinə texnikalar cəlb olunub. Şəhər daxilindən keçən 5 su varma arxında mütəmadi olaraq lildən təmizlənmə işləri aparılır. Onlar əkin sahələrinin suvarılmasında işlərin sürətləndirməsində xüsusilə köməklik göstərilir. Lakin əhali tərəfindən suvarma arxlarına atılan zibil və digər məişət tullantıları həmin arxların tez-tez dolmasına, lillənməsinə əhali arasında böyük narazılığa səbəb olur. Odur ki, arxlarda mütəmadi olaraq lildən təmizlənmə işləri aparılır və əhalinin, kənd sakinlərinin suvarma su ilə təmin edilməsində böyük işlər görülür. Göyçay rayon icra hakimiyyəti başçısının şəhər inzibati dairə üzrə nümayəndəsi Rəşad Şükürovun sözlərinə görə su kanallarına atılan tullantıların böyük əksəriyyəti sakinlər tərəfindən atılır. Bu cür halların baş verməməsi üçün dəfələrlə sakinlərlə profilaktik söhbətlər də aparılıb. Biz bu məsələni araşdıranda gördük ki, obyektiv və subyektiv səbəblər var. Biz komissiya şəklində, proqram şəklində bu məsələyə yanaşdıq və həmin küçələrdə yaşayan əhalinin tullantıların götürülməsini qrafika salındı. Orada məişət tullantılarının qablaşdırılması üçün xüsusi konteynerlər üzərində şəhərimizi təmiz saxlayaq konteynerləri yerləşdirildi və beləliklə qeyd elədiyim kimi 14-də yaxın müəyyən edilməmiş tullantı poligonu ləğv edildi. Mən əhalimizə müraciət eləmək istəyirəm. Bizim şuarımız şəhərimizi təmiz saxlayaq. Gəlin hər birimiz, rayon sakinləri, rayonumuza gələn qonaqlar, xüsusən də müqəddəs olan su hövzələrinə, məişət tullantılarının atılmasının qarşısını birgə alağın. Göyçay Suvarma Sistemləri İdarəsinin tədbirlər planına uyğun olaraq, qış aylarında bu cür su kanallarının texnikalarla təmizlənməsi nəzərdə tutulub. Bəzi yerlərdə sakinlər tərəfindən qeyri-qanuni olaraq kanal ətrafı ərazilərin zəbt olunması halları da müəyyən çətinliklər yaradır. Gördüyünüz kimi şəhər ərazisindən keçən 5 suvarma kanalı artıq təmizləmə işlərində başlanılıb ki, həmin ərazi də müəyyən texnikalar vasitəsilə təmizlənir. Əfsuslar olsun ki, suvarma kanalının sahil hissələrində, mühafizə zolağında bu cür qeyri-qanuni tikintilərin olması onların vaxtı-vaxtında təmizlənməsinin qarşısını alır. Belə olan təqdirdə həm sakinlərin haqlı narazılığına, həm də suvarma sistemləri idarəsi tərəfindən görülən işlərə müəyyən çətinliklər yaradır. Sahil mühafizə zolaqlarında müxtəlif tikillər inşa edildiyinə görə ekskavator, maşın, ağır texnika həmin ərazilərə yaxınlaşa bilmir. Həmin sahələrin texnikanın təmizlənməsində mümkün olmadığı üçün əllə təmizləmə işləri aparılır. Şəhər daxilindən keçən su kanallarına tullantıların atılmaması üçün bir çox yerdə zibil qutuları qoyulduğu halda bəzi sakinlər suyu və ətraf mühiti çirkləndirir. Amma evindən 150 metr məsafəni qət edərək tullantıları zibil qutularına atan şəxsə də rast gəldik. Bu su Göyçay çayın suyudur. Bunu aşağıda suvarmada bir çox sahələrdə istifadə edirlər. Amma belə zibilliyə çövülmək çox böyük günahdır. Bu axın kənarında dayananda iyi götürüb gedir, pisi gəlir. Axı o gül kimi suyu biz niyə məhv eləyək? Dünyanın bir dəqiqə ən çox suya ehtiyacı olan bir devrində. Ümid edirik ki, bundan sonra su kanallarının təmiz saxlanması üçün aidiyyatı qurumlarla yanaşı, sakinlər də üzərinə düşən məsuliyyəti dərk edəcəklər.